Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil təqdim edirik. Xırdalan şəhərində tam mərkəzdə. Qazlı kupçalı bir binadayıq. Orta mərtəbədəyik. 5-ci mərtəbədəyik. Gözəl bir mənzil təqdim edirəm. Orijinal 3 otaqlı bir mənzildir. Girişdi. Kupçalıdır. Kupçası hazır götürülübdür. Sahibindədir. Ümumi sahə 110 kvadratdır. Burada belə bir santar qovşaq var. Burada belə bir yataq otağı var. İpotekası ayrılmış müştərilər, yəni təşkil edirəm, bu mənzili əldə edə bilərlər. Çünki bu mənzilin kupçası götürülübdür sahibindədir. Burada belə bir mətbəxi var. Mətbəxdən balkona çıxışdı. Belə bir balkonu var. Burada isə belə bir yataq otağı var, bir başqa yataq otağıdır. Orijinal 3 otaqlıdır. Otaqların ölçüsü kifayət qədər normaldır. Burada isə belə bir qonaq otağı var. Xırdalan şəhərində tam mərkəzdə. Məktəbə, bazara yaxın, çox gözəl bir yerdə yerləşir. 4-cü mərtəbədir, 6 obyekt, amma 5-ci mərtəbəyə düşür. Hündür mərtəbəli binanın, 16 mərtəbəli binanın 5-ci mərtəbəsidir. Bu mənzilin qiyməti 125 min manatdır. Kanalımıza abunə olmağı unutmayın. Mülkünüz varsa, mülkünüzün satılmasında yardımcı ola bilərik. Bugünə bu qədər, sağ olun.